Qəzza zolağında onlardan insan İsrailin bombardımanının qurbanı olub. Bu barədə Fələstinin Vafa xəbər agentliyi məlumat yayıb. Xüsusilə də İsrail hərbiçilərinin Qəzzanın cənubundakı Rəfa şəhərinin şərqində yaşayış binasını vurması nəticəsində aralarında uşaqların da olduğu 8 nəfər həlak olub. Xeyli sayda yaralı var. Daha 6 nəfər İsrail qüvvələrinin Xan Yunis yaxınlığında qaçqın düşərgəsinə atdığı mərmilər nəticəsində həlak olub. Qəzzanın şimalında da bir neçə ev bombalanıb. Çox sayda mülki şəxs dağıntılar altında qalıb. İsrail hərbiçiləri Qəzza zolağında sərhədsiz həkimlərin sığınacağını da atəşə tutublar. Nəticədə 2 nəfər ölüb, 6 nəfər yaralanıb. Bu barədə Beynəlxalq Humanitar Strukturun X səhifəsində yerləşdirilən bəyanatında deyilir. Həlak olan və yaralıların təşkilatın əməkdaşlarının ailə üzvləri olduğu bildirilir. İsrail Müdafiə Qüvvələri İordan çayının qərb sahilində də reydləri davam etdirir. Cenin qaçqın düşərgəsində hərbçilərlə Fələstin müqavimət qüvvələri arasında gərgin döyüşlər gedir. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Bildirilir ki, İsrail əsgərləri Cenindəki qaçqın düşərgəsini məhv etmək üçün geniş miqyaslı əməliyyatlar aparır. Hücumda 50-dən çox ağır hərbi texnikanın və çox sayda hərbçinin iştirak etdiyi qeyd edilir. Düşərgə boyu atışma və partlayış səsləri eşidilir. Bundan əlavə Əl Cəzirənin məlumatına görə hərbiçilər düşərgəyə təcili yardım maşınlarının daxil olmasına imkan vermirlər. Xavər Əliyeva, Nuray Mustafa, Astıq Xəbər.